Özünə məşğulluq Azərbaycan Respublikasının məşğulluq haqqında qanunun 1.1.15-ci maddəsində qeydolunduğu kimi, şəxsin müstəqil sürətdə və ya xoç dövlətin dəstəyi ilə özünü işlə təmin etməsidir. Özünə məşğulluq proqramında iştirak bir neçə mərhələdən ibarətdir. İlkin növbədə iştirak etmək üçün Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dövlət Məşğulluq Xidmətinin yerli orqanlarında qeydiyyata dayanmaq lazımdır. Belə ki Nazirlik tərəfindən məşğulluq orqanlarında işsiz və iş axtaran kimi qeyd edilmiş və özünə məşğulluq fəaliyyətini qurmaq üçün potensial imkanlara malik şəxslər məyön olunur və biznesin təşkili ilə bağlı 1 aylıq təlim kurslarına cəlb edilirlər. Beynəlxalq əmək təşkilatının baş təlimçisinin iştiraki ilə hazırlanmış təlimçilər tərəfindən keçirilən təlim kurslarında iştirakçılar biznes fəaliyyətinin təşkili ilə qədər zəruri bilik və bacarıqlara yiyələnlənirlər. Kursları başa vuran Və qiymətləndirmə zamanı biznes planları uğurla hesab edilən işsiz və işaxtaran şəxslərin seçdikləri iqtisadi fəaliyyət növləri üzrə özünə məşğulluq fəaliyyətinin təşkili üçün onlar aktivlərlə təmin olunurlar. Bu aktivlər natura şəklində material, avadanlıq və digər əmlakın 2 il müddətinə müqavilə əsasında verilir. Aktivlər verildikdən sonra da proqram iştirakçılarına biznesin idarə edilməsi və inkişafı ilə bağlı müvafiq məsləhətlər verilməsi təmin edilir və özünə məşğulluq fəaliyyətinin bir il ərzində monitorinqi aparılır. Müqavilə müddətinin sonuna həmin şəxsin fəaliyyəti təqdim edilmiş biznes-planına uyğun olduqda verilmiş əmlak özünə məşğulluğa cəlb olunmuş şəxsin mülkiyyətinə verilir. Özünə məşğulluq proqramı mikro və kiçik sahibkarlıq fəaliyyətinə başlamaq istəyən üçün əlverişli imkanlar yaratdığından vətəndaşların bu proqrama müraciət etmə imkanlarının genişləndirilməsi məqsədi ilə 2019-cu ildən Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Agentliyi arasında əməkdaşlıq həyatə keçirilir. Bu əməkdaşlıq əsasən vətəndaşlar KOB-un dəstəyindən də faydalanıla bilər. Bunun üçün onlar elektron platforma və ərazi məşğulluq mərkəzləri ilə yanaşı, Bakı şəhəri və ölkə regionlarında fəaliyyət göstərən KOB dostlarına da müraciət edə bilərlər. O cümlədən KOB-ya proqrama qoşulmuş vətəndaşlar üçün təlimlərin təşkili, proqrama uyğun gələn vətəndaşların təsərrüfatına baxış, onlara aktivlərin verilməsi prosesində də aktiv iştirak edir. Özə məşğulluq proqramını uğurla başa vurmuş vətəndaşlar növbəti mərhələdə sahibkarlıq fəaliyyətinin genişləndirilməsi üçün də KOBY-nın dəstək və xidmətlərindən istifadə edirlər.